Səudiyyə Ərəbistanının Əl-İttihad klubu Fransalı ulduz Kərim Benzema üçün təqdimat mərasimi keçirib. Bununla əlaqədar təşkil olunan xüsusi tədbirə 62 mindən çox azarkeş qatılıb. Futbol sevərlərə təşəkkür edən veteran hücumçu onlara ötən ilin yekunlarına dair qazandığı qızıl topu nümayiş etdirib. Qeyd edək ki, tədbirin maraqlı hissələrindən biri Benzemanın görüşlərdə istifadə etdiyi əl sarğısı ilə bağlıdır. Təşkilatçılar Fransalı oyuncunun əlini xatırladan xüsusi art obyekt hazırlayıblar. Xatırladaq ki, Kərim Benzema yeni komandası Əl-İttihada azad agent kimi qoşulub. Səudiyyə Ərəbistanı klubu ilə 3 illik müqavilə imzalayan 35 yaşlı forward daha əvvəl Madrid Realında çıxış edib. 14 il ərzində kral klubunun şərəfini qoruyan Kərim 648 maçda 354 gol vuraraq Real tarixinin ən sərrast ikinci futbolçusu adını qazanıb. Bundan başqa, o Los Blancosla ümumən 25 mükafatın sahibi olub.